Mən Laçın ayağını Mehmet Sıxırovanla Qozluqən tam orta məktəbinin 8 asını şagirdi Həşimzadə Səmaya. Bugün sizə Usta Klubinin yazdığı Dəniz Torpaqlarının Cazıcarı adlı bədə sənədi açacağım. Qondal aslında seyirbazlıq və cazıcarlıq çox məsur idi. Orada Duyun adında bir uşaq vardı. Duyundan başqa bazıları və qardaşları da vardı. Uşağın atası dəmirci idi. Anası isə o hələ körpə ikən vəfat etmiş, anasından ona tək qalan yadigar Duynada olmuşdur. Duyunun boş vaxtlarında xalasının yanına gedər müxtəlif seyirlər öyrənərdi. Bir gün çarıqlar müxtəlif planlar quraraq Qont adasını işğal etmək üçün Qont adasına yola çıxdılar. Bunu eşidən Qont sakinləri tez müdafiə keçərək 18 nəfər kişi və bir neçə yeni yetimə əlindəki mizrahlar ilə orada dayanıb hazırlaşdılar. Bunları işdən duyun deyə ağına bir neçə ofsun gətirməyə çalışdı. Lakin bunların heç bir işə yaramayacaqdı. Axırda onun ağırına bir ofsun gəldi, tufan ofsunu. Bu ofsunla o, hər kəsi gizlədə biləcəkdi. Ofsunu oxuyub qutarmağına az qalmış ki, atası onun boynun arxasından vuraraq dedi. Axmağın biri axma, döyüşə bilmirsən döyüşmə. Lakin duyunu ayağa qalxaraq, ofsunu oxumağa davam etdi və o, hər kəsi gizlətdi. Sonra atasına, hamınızı gizlətdim, dedi və sustu. Çarıqlar döyüşdəki insanları görə bilmədi və çox əsəbləşdi. Duyunu tez tufanı apardı və isyancılar xalqlara qarşı döyüşdü. Tufan getdikdən sonra adada heç nə olmamış kimi qaldılar. Bir gün Duyuni xəstələndi. O yemək və su yeyib içmirdi. Onun xalasının yanına apardılar. Lakin xalası da heç nə edə bilmədi. Onu başqa kəndin başqa ucularından gələn insanlardan biri olan Ayen onu saxlamaq barədə düşündü. Sonra onu müxtəlif üsullarla saxladı. Ona ad qoyma məclisində ad qoyuldu. Ded artıq serbazlıq edib. Və bununla da əziz uşaqlar, kitabın sonuna biz gəlirik. Mən həm yaşlarıma kitab oxumağı tövsiyə edirəm. Kitab oxumaq çox yaxşıdır. Bəli, kitab oxumağın daha çox faydaları var. Söz ehtiyacınız daha çox olacaq. Bir də ki, mən bunu qeyd etmək istəyirəm ki, mən düyünün yerində olsam daha təmkinli və daha səbirli olardım.